Salam, hər vaxtınız xeyir olsun, dəyərli YouTube və TikTok kanal izləyicilərimiz. Mən bu gün Xırdalan şəhərinin tam mərkəzində, İcra Hakimiyyətinin Heydər Əliyev parkının, avtobus dayanacağının, deməli, 1 nömrəli məktəbin poliklinikanın tam yanında yerləşən 12 mərtəbəli tam yaşayışlı yeni tikilinin 2-ci mərtəbəsində belə bir 93 kvadratmetrlik orijinal kötəqlü mənzil çəkib sizə təqdim edəcəm. Mənzilimizin dəhlizidir, çox geniş dəhlizi var şəxsi istifadə üçün təmir olunubdu. Deməli, evdə yaşayış olub, hal-hazırda yaşayış yoxdur. Təzərin satılır evimiz. Bu ətrafda evlərin qiyməti 1200, 1300 manatdır. Bu binada evlərin qiyməti 1 kvadrat metr 1200, 1300 manatdır. Bu mənzilimiz isə, deməli, 1060 manata müştəriyə təklif olunur. Bura dəhlizli, geniş bir dəhlizi var. Şkaf üçün görürsüz, hər iki tərəfdə yeri var. Şkaf üçün burada yer var. Burda yerləşir deməli evimizin. Buranı eləyiblər çamaşırxana, ancaq burda kanalizasiyanın yeri qoyulubdu. Buranın sanitar qovşaq, yəni ayaq yolu eləmək olar. Qanını ayaq yolu eləyə bilər. Bura evimizin mətbəxidir. Belə bir mətbəximiz var. Mətbəx mebeli yığılubdu. Evdə isitmə sistemi kombidir. Gördüyünüz kimi oldu mətbəx. Normal ölçüdə mətbəximiz var. Mətbəxdən balkona çıxış var. Evimizin 2 nə tane balkonu var. Görürsüz, kombisi burdadır, qazın şotiçi. Belə bir balkondur. Bir də rahat, e, soyuducu ilə paltaryanı açacağıq evdə. Qalmış nə varsa evdə olacaq. Görürsüz, lüstruların acıq var. Burada yerləşir evin yataq otağı. Çox geniş yataq otağımız var. Mənzilin qiymətini videonun sonunda qeyd edəcəm. Gördüyünüz kimi bura oldu evin yataq otağı. Binanın arxa tərəfinə baxır. Gördüyünüz bu isə mənzilin yataq otağı. Gördüyünüz mebellərin hamısı evdə qalacaq. Burda isə yerləşir evimizin baş tərəfdə sanitar qovşağı, yəni hamam otağı. Burada ayrı-ayrı oda sanitar qovşaqlar. Bura isə evimizin hamam otağıdır. Burda isə yerləşir evimizin qonaq otağı. Çox geniş. Şəhrlə bu otağımız var, gördüyünüz kimi. Şəxsi istifadə üçün təmir olunubdur. Burada gördüyünüz divan, stol, stullar da evdə qalacaq. Lüsturlar da can asılıb. Qonner radiator var və qonaq otağından da yenə balkona çıxış var. Görürsüz, bu da evimizin ikinci balkonudur. Balkonun biri açıqdı, biri isə plastik pəncərə ilə örtülüb. Qiymət 98500 manatla satışa çıxardılıb. Real alaca varsa qiymətdə çox cüzi endirim olacaq. Bizə dəstək olmaq üçün kanalımıza abunə olun, videonu bəyənməyi unutmayın. Bu günlük bu qədər.